burcunudur bu vətən. Sən oldun bu xalqa ümid və güvən. Sən oldun dörd gündə köməyə yetən. Ulu bir sərkədə ulu bir öndər. Ucaltdı hər yerdə bayrağımızı, yazı tarixlərə ad şanımızı, tanıtdı dünyaya varlığımızı. Ulu bir sərkədə ulu bir öndər. Hara baxırsan sağ nişanələri özündən sonra ki, abidələri, yüzləri tərk etmir, hatirələri ulu bir sərkədə ulu bir öndər. Heydər adı dastanlara çevrildi. Onun qüdrətini yer üzü bildi. Allah onu yurdumuza yetirdi. Ulu bir sərkərdə, ulu bir öndər. Bu ildin əfəri və sən uzaqsın. Onları düşmələrə dalasın. Analar gözünü kesilməcək açın. Ulu bir sərkərdə, ulu bir öndər. Dünən gələrdən xalqı məyittir. Al günə çıxarıb dünyadan getdir. Qoymadır desinlər, rolanır, bittir. Uzun bu sərkərdə, uzun bu döndər.